Salam, TTV Xəbər ölkədə və dünyada baş verən ən son xəbərlərlə efirdə öz işinə başladı. Minlərlə insan həyatına son qoyan vətəndaş müharibəsi səngimir. Yaxın Şərq yenə də ən qaynar nöqtələrdən biri olaraq qalır. Belə ki, bugün səhər Prezident Bəşər Əsədin tərəfdarları üsyançıları havadan bomba təşkil edilir. Nəticədə isə xəsarət alanların sayı xeyli artıb. Gündəmin əsas xəbərlərindən olan Türkiyədəki gəzi park olayları bugün də davam edib. Bütün bu olanlara səbri dözməyən Erdoğan tapşırığını verib. Əmrə əsasən polis aksiya iştirakçılarını gözyaşardıcı qazdan istifadə edərək adı çəkilən məkandan uzaqlaşdırıblar. Görəsən, futbol üzrə növbəti dünya çempionu kim olacaq? Braziliyada keçiriləcək dünya çempionatının seçmə oyunları davam edir. Xatırladaq ki, son dünya çempionu İspaniya millisi oldu. Finalda İspanlar Hollandiya millisinə əlavə vaxtın son dəqiqələrində vurduqları möhtəşəm gol ilə qalib oldular. Güclü küləklə müşahidə olunan qar yağması ölkənin bir çox regionlarında çətinliklər yaradıb. Hidrometeoroloqların məlumatına görə ölkə ərazisində qarlı hava şəraiti hələ bir neçə gün davam edəcək. Gözlənilən hava şəraiti ilə əlaqədar yollar buz bağlayacaq. Ən son xəbərlərdən agah olmaq üçün TTV xəbəri mütləq izləyin.